Baxtınız xeyr olsun. Xırdalanda 3 otaqlı həyət evindəyik. Əvvəllər biz bu evi çəkmişdik. Bir dəfə sonra qiymət dəyişdiyinə görə yenidən çəkib satılaq qoymaq fikrinə düşdük. Əmin yanı hissəsindən görürsüz keçmək üçün yer var. Quru ərazilərin birində yerləşir. Siz zəmiyə baxın. Geniş, quru ev 7 daşlardan dəyişilməyib kupçadı evdir. Şöğəzdəcə kombi tam işlək vəziyyətdədir. Görürsüz, yana yaşayışlı işte evdir. Dəhlizin elinə fikir verin. Girişdən sağda yataq otaqlarından biri. Mətbəxinə baxın. Mebel quraşdırılıb, iki tərəfli meyvelər quraşdırılmış görürsüz. O da genişlikdə var. Bu isə salon zəldir. Salon zəldən girişdən solda bax bu cür gardırobka kimi artıq əşyaları yığmaq üçün yer ayrılıb. Bu isə salon zəldir. Tam təmirli aksessuarlar yerində. Yenə qeyd edim. Yaşaçı işte, evdir. Gəl keçək digər otaqlarımıza, danışaq. Yataq otaqlarımdan biri bütün kanalları var, kombisi də işlək vəziyyətdədir. Qiyməti qeyd etdim ki, qiymət 68.000 manat. Və sonda evin qonaq otağı. Baxaq. Bu şey bu qonaq otaq. Qiymət 68.000 manat, 3 otaqlı həyət evi. Kanallarla olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.